Aha, odur. Sen bunu koyuyor mu oraya? Bunu sen bir tane koltuğa var. Başlıyorum. Bir yolumuz var, İstiklal. Burada bu tək deyil. Orada onun səfirəmsi oğlu da var. Oğlu Ələkbər da var. Bəy, qız yoldaşlar, Rəşid bəy və orada bu əşlinin altında desən yazılmışdı. Bir dəqiqə. Zəhra xanım. Yox, Pəri xanım olmalı. Pəri xanım ha olar. Bir də gəl. Budur Pəri xanım, topçubaşı var. Sonra Ələkbərin də qəbri burada olmalı. Ələkbər burdadır. Hə. Arada burdadır, Ələkbərdə. Demə bu bunlar bir-birinin üstündə basdırılıbdır. Allah rəhmət eləsin, yerləri bəyişdə olsun. Bugünkü bizə verdikləri bu günü dirliyi halal eləsinlər. Valla mən çox duyğulandım. Bir yolumuz var, gör nə yazıb. Bir yolumuz var, istiqbal. Gör, belə bir deviz. Harada var, bir yolumuz var. Mən bu cürlərin içində də torpaq səhvdim, o vətən torpağıdır. Allah gəni bunlara rəhmət eləsin. Yenə dediyim kimi, bu günü dediyi də bizə halal eləsinlər. Buna bax, quruyubdur bu günlər. Gedək. Hay Allah. Ver bakalım, sağ olsun. Allah sağ olsun, versin ki, bu qəbiri. Demə, üçünün qəbiri var da orada. Bəli, bəli. Pəri xanım. 47-ci ildə rəhmətə gedib, onun üstünü sən yaxşı-yaxşı götür, budur. Pəri xanım 47-də rəhmətə gedib. Rəşid bəy, Topçubaşov. Rəşid bunun kiçik oğludur. Rəşid, səhv eləməsəm, Sevərdən kiçik oğludur. Rəşiddi, hə, Rəşid kiçik oğludur. Topçubaşı, Ələkbər. Ələkbər. Ələkbər də burada, demək, oğlu da, iki oğlu, bir qızı, bir də, hə, Sevər də şeydə, Türkiyədə rəhmətə gedibdir. Pəri xanımın, demək, dördünün qəbri bir qəbirdədir. Allah qəni rəhmət eləsin bunlara, qəni. Hə, bunun, demək, dördünün burada qəbri var. Bəli. Yaxşı, gedək.
Oradan dur, bak sen. Ama bu şey mənim heç hoşuma gəlmədi. Sən istəyirsən iki dənə də şaşırsın. Başlıq.